Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala şefil enbiya vel mürselin vel akibetu lil muttaqin ve la udvana illa la zalimin. Rabbi şrahli sadri ve yessirli emri ve hlul ugdeten min lisani yefkahu kavli amma ba'd. Mühterem Müslümanlar, ilk önce sizi selamlayıram. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Amma sonra kardeş sual verir ki, bəs Adım Allah edin üzere hareket için. Üzü deyse bunun telefonu biraz harablıyor. O ses kısa kısa gelir. Ona yola pozum. Allah sizden razı olsun. Yaşar Məlim Sual böyle ki, mənim bir dükkanım var, böyle dükkan değil. Yani sadece bu bağlı da işlemi. Orada mesela kiraya istediler. Orada isteyen adam edilir ki, orada içki satacaktı. O vermedi. Yani hem de kardeşlerle məsləhətləşdi. Kardeşler de ki, olmaz. Şimdi mesela ben onu satarsam eğer, satarsam eğer, bilirim ki, alan adamları içki satacak veyahut bank edecek. Olar olmaz. Allah sizden razı olsun, Allah sizi korusun. Salamu aleyküm ve mutlu olun. Bax, belə sual verir. Təbii ki, yəni bu cür məsələlərdə şəri'i əhkamlar məsləhə və ya məfsədənin üzərində qurulub. Və o şeylər ki, haram edilib, o şeylər ki, şəri'i cəhətdən onlar haram edilib, onların hər şeyi haramdır. Onların hər şeyi haramdır ta o vaxta qədər ki, onu xas olaraq halallaşdıran bir dəlil olmasın. Lakin əgər elə bir dəlil yoxdursa, onun hər şeyi haramdır. İstəyir içki satmaq, istəyir bank işlətmək. Bunlar ümumiyyətlə bankların, yəni bankların əslində haram deyil. Lakin mövcud olan bankların çoxusu və ya hamısı riba ilə işlədiyi üçün riba da bəllidir ki, haramdır. Necə ki, Nasla, Quranla və hədislərlə sabitdir. Həmçinin içki, Quran və sünnə ilə sabitdir. Bu səbəbdən də fəsadın qabağını almaq üçün, məfsədənin qabağını almaq üçün və onu işlətmək olmaz və ya bilə-bilə ki, o cür şeylər satılacaq, mallar satılacaq, onu vermək olmaz icarəyə. Çünki niyə görə vermək olmaz? Çünki verildiyi zaman artıq sən məfsədəyə, fəsada, fəsad yaymağa səbəbkar olursan. Bu səbəbdən də bu cür və yeri, misal üçün, icarə əgər yer varsa, onu bu cür işlətməçilərə vermək caiz deyil. Müxtəsar bu qədər. Allah bilir. Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuhu.